Nəd Sümün hansı alim tapıb? Bəli. İnsanın təbiət üzərində ilk qələbəsi nədir? Od. Tamam. Qədim insanların ilk musiqi aləti? Qaval daşı. Açıq səma altında muzey. Qobustan. Afərin. Tamam. Qədim insanların tanış olduğu ilk metal? Mis. Bəli. Bir neçə qohum qəbilə birləşib nə adı? Bəli, düzdür. Tamam. Manna dövlətinin paytaxtı olmuş şəhər? İzirtu. Atropatenanın paytaxtı olmuş şəhər? Qazaka. Albaniyanın paytaxtı? Qəbələ. Bəli. Sonra görək hansı suallar. Babəkin sığınacaq qalası. Babək hansı qalada sığınmışdı? Bəz qalası, bəli. Tamam. Sonra nə deyə bilərik? Oğuzlar neçə boydan ibarətdir? Bəli, 24 boydan ibarət idilər. Tamam. Dinin günəşi adlanan hökmdar. Həm də böyük Atabəy adlanırdı. Şəmsəddin Eldəniz. Ay, sağ ol, düzdür. Tamam, Qara Yusifin əsas rəqibi. Əmir Teymur. Ay, sağ ol. Harda dəfn olunub Qara Yusif? Ərciş. Tamam. Azərbaycan taxtı hansı şəhərdir? Təbriz. Afərin sizə.